Son vaxtlar satışda cürbəcür yeni oyuncaqlar görürük. Bəziləri qorxunç olsa da uşaqların sevimlisinə çevrilir. Valideynlər də təbii olaraq övladlarının istəyini yerinə yetirir. Ancaq mütəxəssislər həyəcan təbili çalır. Təfərrüatlar süjetdə. Hagi-bagi. Son aylarda uşaqların marağına səbəb olan bu oyuncağa bir çox evdə rast gələ bilərik. Hagi-bagi-yə artan marağın səbəbi nədir və uşaqlara necə təsir edib araşdırmağa çalışdıq. Bu qəribə görünüşlü oyuncaq qorxulu oyunun qəhrəmanıdır. 2021-ci ildən bu günə dək bütün dünyada ən çox alınan oyuncaqlardan hesab olunur. Görünüşü ilə bəzi uşaqların sevimli oyuncağına, bəzilərinin isə kabusuna çevrilib. Mutlumda görmüşəm, dostlarımda da görmüşəm, bura gəlmişəm almağa. Oyuncaq pisdir. Oyuncaqdan qorxa, gətə bilmə, gətən də qorxuram. Mənim rəvcəm niyə, потому что он страшный. Bəyənməməyimin səbəbi onun qorxunç olmasıdır. Üzü də qəşəng deyil. Satıcılar deyir ki, son 3 ayda oyuncaqlar arasında ən çox tələbat elə Hagi-Vagi-yədir. Qiymətlər isə ölçüdən asılı olaraq dəyişir. 5 manat, 9 manat, 15 manat, 25 manat, sadəcə 35 manat. Alıcısı çoxdur. 3 yaşlı, 5 yaş, 7 yaş. Ancaq həkimlər valideynləri diqqətli olmağa çağırır. Oyuncağın görünüşü uşaqlarda psixoloji pozuntuya səbəb ola bilər. Xarici görünüşü oyuncağın uşaqlara bəlkə də maraqlı gələ bilər, amma onların oyunları məqsədi odur ki, uşaq həmin o oyunu, həmin o Hagi-Vagi onları sanki məhv eləyib öldürmək istəyir. Uşaqlar da onlardan qaçmaq istəyir. Və uduzarkən və ya udarkən uşaqda böyük bir həyəcan, stres, narahatçılıq, yuxu pozuntusu, nevroloji problemlər aradan əmələ gətirir. Mütəxəssislər bu cür oyuncaqlardan, eləcə də qorxulu cizgi filmlərindən uzaq durmağı tövsiyə edir. Daha xoş, daha mülayim, daha ləng lint olan və zamanla məhdud bir şəkildə gündə 2 dəfə 30 dəqiqə vaxtda hər hansı bir mülayim xoş bir ya oyun, ya oyuncaq və ya da videolara baxsınlar. Bu, uşaqların psixoloji vəziyyətinə müsbət təsir edə bilər. Üstəlik, əqli intellektual inkişafı da sürətləndirir. Ülkər Əliyeva, İlkin Cəbiyev, Səmaya Quliyeva, ATV Xəbər.